Bolşeviklər 11-ci Qızıl Ordunu Bakıya qatarla gətirmişdilər. O zaman Bakının hərbi komendantı olan general Txelis Murtuza Muxtarov kölə kimi yaşamaq istəmədi. Bu, Azərbaycan xalqının bolşevik işğalına qarşı atdığı yeganə güllə idi. Ancaq Murtuza Muxtarov köləliklə barışmayıb işğala qarşı çıxa bildi. Ona görə ki, o yaşadığı kiçik zaman kəsiyi içində köləliyin nə olduğunu bilməyən azman Azərbaycan zehniyyatının yaratdığı milli burjaziyamızın əxlaqı və üzü idi. Murtuza Muxtarov 1855-ci ildə Şamaxı quberniyasının Əmirzan kəndində anadan olub. Azərbaycan Demokratik Respublikasının vətəndaşı olub. Əmək fəaliyyətinə Çilingər şəhərdi kimi başlayıb. Sonra neft mədənlərində usta və qazma maşinisti işləyib. 1870-ci ildə o, arabasını satıb Balaxanı Zabrat yataqlarında fəhlə kimi işə düzəlir. Bir müddət o, əli ilə neft quyularından neft çıxarır. Ətraf artıq mexaniki üsulla neft quyularını istismar etsə də, o güclü və sağlam olduğu üçün qardaşı Bala Əhmədlə birlikdə bir müddətdə palçığın içində dədə-baba üsulu ilə işləyir. Bu sağlam fəhləni Martov soyadlı neft xuda görüb bəyənir. Onun yanında işə götürüb mexaniki üsulla qazılan quyularının rəhbəri təyin edir. Murtuza Muxtarov kiçik bir zaman içində qazma qurğularında işlədilmək üçün yeni detallar icad edir və qazma qurğularını təkmilləşdirir. Çox keçmir ki, Bakının bütün neft xudaları malikanələrinə dəvət edib, ondan qazma qurğularının təkmilləşdirilməsini xahiş edirlər. Və Murtuza Muxtarov bu işlə əməlli başlı var dövlət sahibinə çevrilir. Demək olar, bütün Bakı nefti onun icad etdiyi və patentlə rəsmiləşdirdiyi qazma qurğuları ilə yer altından çıxarılır. 1890-cı ildə o artıq öz qazma kontorunu açır və bu idarəsini ildən ilə genişləndirir. Həmin ildə o ilk dəfə Bakının ən dəri quyusunu qazdırır. Bu quyunun dərinliyi 1100 metr olur. Bir il sonra isə Murtuza Muxtarov Samulçu kəndində Murtuza Muxtarovun mexaniki zavodunu açır. Bu zavodda o zaman 950 fəhlə çalışırmış. Moskva Volga Neft Birliyinin aksiyalarını alandan sonra isə Rus Neft Qardaşlıq Cəmiyyəti onu Bakı işləri üzrə Rus Neftinin administratoru təyin edir. O, 1895-ci ildə yeni üsul icad edir. Bu icad bütün dünyada neftin tamam yeni üsulla qazılmasına səbəb olur. Muxtarovun bu icadından sonra artıq mexaniki yolla neft qazılması erası bitir. Əvəzində, dəmir şlanqların zərbələri ilə işləyən mexaniki qurğular dəbə düşür. Bu icadının patenti onu bütün dünyada məşhur edir.
bu icadını Bakı qazma üsulu adlandırır. Onun bu icadından o zaman Amerikada belə istifadə olunurmuş. Sonra o, Rus imperiyası ərazisində ilk dəfə neft quruqlarının detallarını istehsal edən zavod açır. Muxtarovun istehsal etdiyi neft quruqlarında istismar olunan detallar 20-ci əsrin ortalarına qədər bütün dünyada istifadə olunurdu. Bu məscidi Murtuza Muxtarov yaşadığı zaman öz hesabına inşa elətdirib. Abşeron ərazisində bircə dənə bu cür qoşa minarəli məscid var. Bu tip minarələri olan məscidi bir Bakının Əmircan kəndində yaşayan şiələr üçün inşa elətdirib, bir də Vladikavkaz şəhərində yaşayan sünnələr üçün. Muxtarov İslam dininin bütöv olması yolunda da canından və malından keçən insanlardan olub. O, cahil təriqətçiliyin əleyhinə olan sivil düşüncə adamı olub. Muxtarovun arvadı Liza Tuganova milliyyətcə inquş qızı idi. Murtuza sevdiyi qadının adına Vladikavkazda bax bu tipli sünni məscidi də inşa elətdirmişdi. Murtuza Muxtarovun Moskvada və Peterburqda da mülkləri, malikanələri var idi. Parisdə otel sahibi idi. Tərəqqi adında qəzet buraxırdı. Rus dağlılarının xeyriyyə cəmiyyətinin sədri idi. O zaman uzaq 19-cu əsrdə Bakının baş axundu olan Hacı Turab ağa bu yolla Əmircan kəndinə gələndə fikri Əmircanda tikiləcək məscid üçün pul toplamaq idi. O, bu pulu ən varlı Bakı milyonçusu sayılan, əslən köhnə xiləli olan Şəmsi Əsadullayevdən almaq fikrində idi. Necə olursa, bütün Azərbaycanın axsaqqalı olan Hacı Turab ağaya Şəmsi bəy yox deyir. Əmircan məscidinin pulunu toplaya bilməyən Hacı Turab ağa qanı qara halda Əmircanın bazar meydanından keçən zaman təsadüfən Murtuza Muxtarovla rastlaşır. Şəmsi Əsədullayevdən sərvətinə görə çox kasıb olan Murtuza Muxtarova Hacı Turab ağa məscidlə bağlı heç bir söz demir. Yanından ötüb keçmək istəyir. Anadan Arif doğulan Murtuza Muxtarovun özü sözü Hacı Turab ağadan zərrə-zərrə alır. Onunla uzun-uzadı söhbət eləyəndən sonra məsələdən halə olur və Hacını hörmətlə faytonuna mindirib Əmircandakı mülkünə gətirir. Ağa, sən işə başla, gerisinin işin olmaz. Dünyanın malı dünyada qalacaq, ağa Muxtar. Çalış həmişə yaxşılıq elə, onda ömrün uzun olar. Çox keçmir. Bu sövdalaşmanın sorağı gedib Şəmsə Əsədullayevin qulağına çatır. Murtuzanın onun başın üstündən məscid tikməsi Şəmsə Əsədullayevə bərk toxunur. Bu səbəbdən o, Hacı Turab ağaya sifariş belə göndərmədən Əmircanda öz hesabına başqa bir məscid tikdirməyə başlayır. Milyonçular arasında belə höcətlər o zaman çox olardı. Şəmsə Əsədullayevin tikdirdiyi məscidin indi ancaq yeri qalıb. Onu Sovetlər İttifaqının Allahsızlıq zamanında yerlə yeksan ediblər. Əldə etdiyimiz foto sənədlərdə bu məscidin kiçik və çox dəbdəbəli olduğu nəzərə çarpır. Əsədullayev hətta deyilənə görə bu məsciddə bəzi tikmə və haşiyələri qızıldan elətdirmişdi. Bunu görən Murtuza Muxtarov da həmkəndlisindən geri qalmır. O ilk dəfə müsəlman Azərbaycanında iki minarəli məscid inşa elətdirir ki, bu məscidin sorağı bütün şərqə yayılır. Bu da sənə bəylərin mübahisəsi. O zaman milli burjaziyanın mübahisələri belə xalqa xeyirlə bitirdi. Murtuza Muxtarov həyat yoldaşı Liza Tuganova ilə Saadət Sarayının yanından keçirdi.
Əzizim Liza, bu saray sənə hansı mülkü xatırladır? Dərdimi təzələmə. Bu mənim Venesiyada gördüyüm mülkün eynisidir. Görən bunu Bakıda kim tikdirib? Venesiyada o mülkü görəndən sonra mənim gecəm gündüzüm yox idi. Biz Venesiyaya gedə bilsəydim, o mülkü sənin üçün mütləq alacaqdım. Amma işin Bakıda olduğuna görə bu mümkün deyildi. Ona görə də Bakıya gələn kimi bu mülkü tikdirmək qərarına gəldim. Amma səndən gizlətdim bunu. Bu binanı məndən hədiyə qəbul elə. O zaman kişilər sevəndə belə sevirdilər. Murtuza Muxtarovun bu sevgisi əbədiləşərək Bakının ən möhtəşəm memarlıq abidəsinə çevrilib, vizit kartı olub. Birinci Cahan Savaşı zamanı sonuncu Rus çarı Nikolay İmperiyanın bütün zəngin adamlarını Peterburqdakı qış sarayına yığıb, onlardan orduya yardım eləmək xahişini eləyir. Türk qardaşlarımıza qarşı aparılacaq savaşın əskərlərinin güclənməsi üçün toplanılan pul Bakı milyonçularından da tələb olunur. İlk olaraq Hacı Zeynalabdin Tağıyev ayağa qalxıb çək kitabçasını çarın qarşısına qoyur. Ağamusan Ağıyev də Rus ordusuna türklərlə savaşmaq üçün pul verirlər. Murtuza Muxtarov çox cüssəli və sağlam adam olub. O, neft bumu dövrünün qoçsuz gəzən yeganə milyonçusu idi. Heç nədən və heç kimdən qorxmurdu deyə onu qoruyacaq qoçlara pul da vermirdi. Qəfil Murtuza Muxtarov ayağa qalxıb Rus şarının qarşısından keçərək çölə açılan qapıya sarı gedir. Bu cüssəli adamın kim olmasını və niyə belə etməsini anlamayan Rus çarı Nikolay yavərini yanına çağırıb Muxtarovun geri dönməsini tələb edir. Muxtarov geri dönmədən Rus dilində ucadan deyir: "Cənab Nikolay, siz məndən tələb edirsiniz ki, sol əlimlə sizə pul verim ki, sağ əlimi kəsəsiz. Axı biz də türküyük. Türklərə qarşı savaşa xərclənəcək pulu sizə necə verim? Axı siz bu pulla mənim xalqımı qıracaqsınız." Deyilənə görə Nikolay bu sözdən sonra qəzəblənib Muxtarovu zaldan qovur. Bu hadisədən bir neçə gün keçəndən sonra isə Muxtarovun Sabunçu kəndindəki mexaniki qazma zavodunda yanğın olur. Onu Terek Xeyriyyə qardaşlığının sədri vəzifəsindən də azad edirlər. Bu bağ Murtuza Muxtarovun sağ ikən öz əli ilə saldığı bağdır. Burada əkilən ağacları Murtuza Muxtarov Amerikadan, Avropadan gətirib. Bu bağın əzəməti haqqında o zaman Paris qəzetlərində belə məqalələr dərc olunub. O zaman bu bağın sahəsi 8 hektar idi. Abşeronda ümumiyyətlə bağ dəbini salan adam da məhz Murtuza Muxtarov olub. O bu yeri havasına görə seçib və burada ət parçasının 8 gün açıq havada asıldıqdan sonra belə xarab olmamasına görə yəqin edib ki, burada yaşamaq olar. Ondan sonra Hacı Zeynalabdin Tağıyev və digər milyonçular da Mərdəkanda bağ tikdirməyə başlayıblar. Dendrarinin önündəki daş dağının qarşısında dayanmış bir qoçu Murtuza Muxtarovun şəxsi keşikçisi əslən çeçən olan Ramazana gülür. Allahümme aleyküm, Allah. Aleyküm, sənin nəxəs sağan var, hə? Hanı bunun tağı? Mənim ağam kəsistir. Sadəcə belə işlərlə məşğul olmuş. Allahümme aleyküm. Aleyküm salam. Ne olub Ramazan? Hı? Ağa, qoçu mənə gülür, qulaq edir. Deyir, sənin ağan kəsirdir. O necə milyonçudur ki, qapısının qabağında tağda çıxır. Ramazan, pul əl çəkir. Mən heç bir zaman pulumla öyünməmişəm. Mən otağı sənin üçün tikdirəcəm. Amma çalış, uşaqların heç bir zaman pula həris olmasınlar. Gəl. Həmin daşı Murtuza Avropadan sifariş verdirdi. Daş Bakıya gələn gün Hacı Turabağa rəhmətə getdi. Və Murtuza Muxtarov o daşı özü üçün deyil, Hacı Turabaxundun qəbirüstü məqbərəsi üçün ayırdı. Milli şuuru təyin edən amillərdən biri də milli burjuaziyanın zövqü faktorudur. Murtuza Muxtarov milli əxlaq normaları ilə yaşayan və milli mənimizi daha yüksək zirvələrə qaldıran nadir şəxsiyyətlərdən biri olub. Onun həyatı və ən başlıcası ölümü
bizi millet eden ve millet kimi tanıdan Ştrihlerdendi. O, bəxti hesabına varlanmış milyonçulardan değildi. Sələmlə pul kazanıp yaşayanlardan da değildi. O ancaq öz əlinin zəhmətiylə, ağlının və icad etdiyi qurğularının gərəkliyi ilə uğur qazanmışdı. Ona görə də qazandıqlarını asan itirə bilməzdi. 65 yaşlı bir kişinin özünü öldürməsi vətənə son borcu idi. O, milli dövlətin süqutuna görə Nuru Paşanın və Bakını işğaldan azad eləmiş digər azərbaycanlıların ruhu naminə özünü vurdu. O, öz borcundan belə çıxdı. Düşüncəsi belə idi. Və fikrimcə, bu düşüncə ilə də o gözümüzdə bir kişilik rəmzinə çevrildi.